Maya Hanım, hal-hazırda Tofiq bəylə görüşdən gəlirsiniz. Vəziyyət necə idi? Görüşə necə imkan verdilər? Bu barədə qısaca danışardınız. Buradan getdiksə saxlama yerinə rahat verdilər görüşə icazə. Təmənasız elə yazdılar, sırazda görüş verdilər. Keçdim içəri görüşə də qabaqdan bir dəfə görüşmüşəm, o da ancaq üşü arxasından. Amma bu dəfə bilmirəm, yəqin humanistiklərindən də üzbə yüz görüşdük. Vəziyyəti çox kritikdir, çox zəifliyib, dəhərdən artıq arıqlayıb, rəngi saralıb, elə zorla əsəsə gəldi. Tofiq bugünlə özünün dediyinə düz 6 gündə acılıq edir. Ondan əlavə də ayın 23-dən bugünə də o adamı yediyi balaca bir qıçaq belə çörək olubdu. Elə belə ayın 5-inə kimi, ayın 5-dən bugünə kimi acılıq edir. O yemək də yemək sayılmır. Elə bil ki, gedəndən o acılıq edir belə. Yəni siz neçə gündür acılıq ilə edirsiniz? Biz mənimki 4 gündür bugünlə. Tofiq bəy əlavə nəsə dedi, səhətində siz özünüz nələr hiss elədiniz? Özü dedi, baş gecələməsi var, təzyiqi aşağı düşüb, belə, sarsarda saraldı. Yox, səhətində... Saxlama yeri ilə bağlı nələrdir? Saxlama yerimlə bağlı deyərəm, elə bil ki, o qaldığı yerdə 6 nəfəri kameradır. O 6 nəfəri kameralarda. Hər kamerada 4-5 nəfər adam qalır. Bunu orada incitmək üçün bu qaldığı kameraya 6 nəfər, üstəlik 1 nəfər də gətirib qoyurlar 7 nəfəri. Hə, özləri bilə bilər ki, Tofiq Yaqubunun əsəbi pozulub, ondan bu boyda acılıq eləyir, ona rahatçılıq lazımdır, sakitçilik lazımdır. Yəni, incitmək üçün 7-ci idi gətirib qoyurlar onun yanına. Bax belə, çox pis. 7 nəfər narkomanın... Sizin özünüzün səhətiniz necədir? Günlər artıq 4 gündür hiss olunur ki... Bəli, hiss olunur. Əlbəttə, böyrəklərim sıradan çıxır elə bil. Çox ağrıyır, ayaqlarım ağrıyır. Başımda təzyiqim yüksəkdir. Baş ağrıları var. Təcili yardım çağırmısınız mı? Yox, hələ istəmirəm, çağıram. Görüm, axıra qədər nətər olacaq, onu da çağıram. Günel xanım, siz də bugündən aksiya qoşulmuşsunuz. Gecim çatdığı qədər, inşallah sizinləyəm. Sağ olun. Günel xanım, AXCP-dən digər xanımlarında qoşulmağı gözlənildi. Bu barədə məlumatınız var mı? Yox, məlumatım yox, ancaq şad olaq. Mən istəyərəm ki, dəstək olaq. Heç olmasa, o hakimiyyət utansın. Elədiyi hərəkətinə görə, elədiyi... Bu boyda günahsız yatdığı yetmədi, hələ əlavə orada ona işgəncələr də verir. O 7 nəfərin o kameraya salmağı ilə Tofiqa ən ağır işgəncədir. Əslində mən maraqlanmağa qoşulmaq üçün ilk gündən hazır idim. Müəyyən səbəblər var idi deyə qoşula bilmirdim. İnşallah müəyyən səbəblər deyəni biraz yol, havanın kəskin dəyişməsi ilə bağlı biraz ona görə. Bugündən başladım. Əslən, mən 4 gün öncə istəyirdim başlamaq.